Əziz ana olmağa hazırlaşan xanımlarımız, təbii doğuşa üstünlüyü verək. Təbii doğuşdan qorxaraq, göstəriş olmadan keysəriyyə kəsiyi əməliyyatına qaçmayın. Ağrısız və travmasız doğuşunuzun olmağını istəyirsinizsə, hamiləliyinizi bildiyiniz ilk gündən doğuş həkiminə müraciət edin. Bəli, ağrısız doğuş. Ağrısız və travmasız doğuşlara şahid olmaq istəyirsinizsə, Vital Klinikanın YouTube kanalına abunə olun. Hər birinizə xoş izləmələr. Vital Klinikanın doğum şöbəsindəyik. Müasir tibbi avadanlıqlarla təchiz olunmuş rahat doğuş önü palatalar, doğuş salı, yeni doğulmuşlar otağı hamilə xanımların və onların gələcək körpələrinin yolunu gözləyir. Doğuşdan sonra zahı qadınlar komfort palatalara yerləşdirilir. Vital doğum evi körpənizin ilk ünvanı sizin doğma evinizdə. Analar və körpələr həyatlarının ən xoşbəxt anlarını burada yaşayır. Vital Klinikada vaxtından əvvəl doğulan uşaqlar üçün xüsusi reanimatoloji xidmətlər göstərilir. Ən əsası Vital Klinikada təbii fizioloji doğuşa üstünlük verilir. Klinikada təbii doğuşları Respublikanın tanınmış mama ginekoloqu Afaq Məcidova qəbul edir. Amma göstəriş olarsa, keysəriyyə əməliyyatları da peşəkar mama ginekoloqlar, reanimatoloqlar tərəfindən həyata keçirilir. Əməliyyatlar ana və körpə üçün tam təhlükəsiz, ağrısızlaşdırma üsulu ilə aparılır. Əməliyyat zamanı ana körpəsi ilə rahat şəkildə ünsiyyətdə ola bilir. Əmin olun ki, siz Vital Klinikada qayğıkeş və güləriz tip personalının sizə göstərdiyi xidmətdən tam razı qalacaqsınız. Burada insanların sağlamlığı həqiqətən də etibar yerlərdədir. Allah şahiddir, körpəmiz də dünyaya gəlib sağlam, yəni ana sağlamdır. Necə deyim, sevinirik. Allah cümlə arzusunda olan bütün ailələrə, gənc ailələrə qismət eləsin. Bu sevinci. Əziz hamilələr, körpənizin sağlam, doğuşunuzun əziyyətsiz, travmasız keçməsini istəyirsinizsə, Vital Doğum Evini seçin. Unutmayın ki, hamiləliyin erkən vaxtlarından Vital Doğum Evinə müraciət etsəz, burada hamiləlik müddətində ultrasəs, laborator və digər müayinələrdən keçərək həkim nəzarətində olacaqsınız. Lazım gəldiyidə isə müalicə alaraq özünüzü və körpənizi gözlənilməz fəsadlardan sığortalamış olacaqsınız. Unutmayın ki, Vital Klinika ilə sağlamlığınız etibarlı əllərdədir.